Azərbaycan zərgərlik sənəti qədim və zəngin bədii texniki ənənələrə malikdir. Yüksək bədii dəyərə malik olan və qiymətli materiallardan düzəldilən zərgərlik əşyalarının hazırlanmasında müxtəlif texniki üsullardan istifadə olunub. Minasazlıq, oyma, xatəmkarlıq, şəbəkə və s. zərgərlik nümunələri Azərbaycan zərgərliyində geniş yayılmış texnik üsullardır. Bunlar içərisində şəbəkə zərgərliyi olduqca səbr və hövsələ tələb edən bir üsuldur. Müasir dövrdə şəbəkə hazırlamağı çox az zərgər bacarır ki, onlardan biri də zərgər Tacəddin Həsənovdur. Onun bu sənətə yiyələnməsi heç də təsadüfi deyil. Ailəsi Azərbaycan mədəniyyətinin nadir sahələrindən olan xalçaçılıqla məşğul olub. Bir müddət o da bu sahədə fəaliyyət göstərsə də, sonradan qiymətli metallarla işləməyə başlayıb. Mənim zərgərliyə gəlməyim təsadüfi deyil. Belə ki, sənətkarlıq, sənətkar ailəsində böyümüşəm, sənətkarlığın içində olmuşam. Yəni, zərgərlik də sadəcə bir incə sənət kimi, gözəl bir sənət kimi sadəcə mənə özünə cəzb eləyib. Zərgərlik geniş bir anlayışdır. Zərgərliyi bir müəllimlə, bir anlayışla, bir elmlə uyğunlaşdırmaq düz deyil. Zərgərlikdə rəssamlıq, nəqqaşlıq, bütün yəni sənətləri özündə birləşdirir. Müsahibimizin fikrincə bu peşəyə maraq böyük olsa da, məhz şəbəkə sahəsində istedadlı zərgərlər azdır. Buna səbəbsə şəbəkənin digər üsullarla müqayisədə nisbətən daha qəliz olmasıdır. Tacəddin Həsənov qeyd edir ki, şəbəkə fiqurlarının tarixini, forma müxtəlifliyini bilmədən bu sahədə hər hansı bir iş görmək qeyri-mümkündür. Burada əlbəttə bununla yanaşı rəssamlıq, bununla yanaşı müəyyən dünya görüşü, müəyyən ornamentin bilməyin vacibdir. Yəni, sən hansısa bir Azərbaycanın, sırf Azərbaycana aid olan bir ornamentdə digər bir ölkənin ornamentini gətirib qoysan, bu düzgün alınmaz. Yəni, bu Azərbaycan ornamentlərini tanımaq, Azərbaycanda nə məsəl üçün, hansı bir bir forma nəyi ifadə edir, bunu bilmək lazımdır. Sənətkarın bu sahədə əl işləri istər yerli, istərsə də beynəlxalq sərgilərdə maraqla qarşılanıb və o, müəyyən nailiyyətlər əldə edib. Tarixən Azərbaycan zərgərlərinin əl işləri dünyanın müxtəlif yerlərində heyranlıqla nümayiş olunub. Bu qəbildən olan zərgərlərdən biri də Ağa Mirzə olub ki, Tacəddin bugün həmin şəxsi nümunə götürərək sənətkarın irsini davam etdirir. Azərbaycanda nar sərgisi keçirilirdi keçən ili və bu sərgiyə mən dəvət aldım və bu sərgidə Azərbaycanın bir çox iş adamları, dövlət nümayəndələri və Monako kralı iştirak elədi. Yəni, burada sərgiyə baxış keçirilirdi və sərgidə dəyərləndirmə, sərgidə yer tutulma hamısı keçirilirdi. Yəni, bu sahə üzrə mənim də işim oradaydı və bir çox nar kompozisiyalarımdan ibarət işlər idi. Və orada Monako kralı sərgini gəzərkən daha çox cəlb elədi Monako kralını mənim işim və iş kral tərəfindən çox xoşuna gəldi və belə deyək, işi çox sevdiyindən dedi, bu olarmı? Yəni, işi seçdi və Monako kralına təqdim olundu. Gözəllik ondursa, 9-u dondur misalı əbəs yerə deyilməyib. Bugün bir çoxlarının istifadə etdiyi zərgərlik əşyasının bir zamanlar hansısa zərgərin göz nuru əl əməyi olduğunu unutmaq olmaz.